Salam, mən Yusifova Mədinə, həkim-terapevt. 20 ildir ki, praktik həkim fəaliyyəti ilə məşğulam. Hal-hazırda öz fəaliyyətimi Sumqayıt Hospitalda davam etdirirəm. Bugün sizə anemiyalar, qan azlığı, xüsusilə də dəmir defisitli anemiya haqqında məlumat vermək istəyirəm. Dəmir defisitli anemiya qanda hemoqlobinin miqdarının azalması ilə müşahidə olunan patoloji bir prosesdir. Dəmir defisitli anemiyaların yaranmasına səbəb xroniki qan itirmələr, dəmirin orqanizmdə mənimsənilməsinin pozulması, dəmirə olan tələbatın artması və alimentar faktorlardır. Xəstələr həkimə tənginəfəslik, ürək döyünmə, aritmiya, bundan başqa baş ağrıları, baş gicəllənmə, döş sümüyünün arxasında olan ağrılar, ağrıların fiziki hərəkət və gərginliklə əlaqəli olaraq artması kimi şikayətləri ilə müraciət edir və öz xəstəliyini çox vaxt tənəffüs və ürək qan damar sistemi xəstəlikləri ilə qarışdırır. Lakin xəstədən toplanmış düzgün anamnez və aparılan laborator instrumental müayinələrin nəticəsində bu şikayətlərin altında yatan səbəbin anemiya olduğunu aşkarlamaq çox asandır və təyin olunmuş dəmir preparatları ilə bu şikayətləri aradan qaldırmaq mümkündür. Diqqətiniz üçün təşəkkür edirəm.